Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu ve selamu ala men la nebiyye ba'dahu amma ba'd. Davam edirik. Qavadil Muslə adlı Şeyx İbn Hüseymin rahimehullahın risaləsini Allahın ad və sifətləri, qaydaları barəsindədir. Və qalmışdıq 4-cü qaydada. 4-cü qayda biraz izaha ehtiyac oldu. Yəni 4-cü qaydada 3 dəlalət yolunu izah etdik və 3-cü dəlalət yolu iltizam yoluydu. Yəni iltizam nə deməkdir? Ləzim, yəni bir şeyin ləzimi, yəni nəticəsi. Yəni verdiyi nəticə. Və keçən dərsdə götürmüşdük ki, Allah və Rəsulunun sözünün gərəyi, onların həm də muradıdır. Elə bir ki, Allah və onun Rəsulu Quran və Sünnədə hər hansı bir nas keçirsə, tekst, Quran, Sünnə tekstləri keçirsə, baxırıq ona, yəni aşkar olan bir şey bu heç öz yerində dəlildir. Oradan çıxartdığımız nəticə var, düzdür? Həmin o nəticəni düzgün yolla, əgər səhih yolla çıxartmışıqsa, bunun gərəyi özü də hələ Allah və Rəsulu nəzərdə tutduğu muraddır, məqsəddir. Yəni biz onu ictihad yolundan çıxartmışıq. Halbuki birbaşa nasın özündə yoxdur. Dolayısıyla işarə olunur ona. Həmin o dolayısıyla ona işarə olunanı demək Allah Taala istəmişdir əvvəlcədən. Əgər sən onu doğru yoldan çıxartmısansa, o ictihad yolu ilə doğru yoldan çıxartmısansa və onun nəticəsi, onun gərəyi budursa həqiqətən, demək, həmin o gərək də nə idi? Allahın məqsədi idi. Ki, insanlardan ictihad yolu ilə ona yetişməsini Allah Taala hələ əvvəlcədən də istəmişdi. Aydındır bu. Bu, yəni ləzim, Allah və Rəsulunun sözünün ləzimi, gərəyi, nəticəsi haqdır. Və ona görə İbn Hüseymin rahimehullah dedi ki, Allah və Rəsulunun sözünün gərəyi, nəticəsi, onun özü də haqdır. Çünki onun özünü də Allah Taala qabaqcadan hədəf olaraq məqsəd tutmuşdu. Ki, insanlar bunu dolayısı yolla gətirib bu nəticəyə çıxacaqlar. Amma bir şərtlə ki, bu səhih yollarla, ictihadın səhih yolları ilə əldə olunub. Aydındır bu. Allah və Rəsulundan savayı isə kimlərinsə sözünün gərəyi, sözünün nəticəsi, bunun 3 halı var. Yəni, bugünkü dərsdə də bundan danışacağıq. Yəni, bu 3 haldan birindən danışacağıq. Yəni, nə deməkdir bu? Yəni, bir insan bir etiqadda, bir fikirdə, bir hansısa bir söz deyirsə, onun sözünün nəticəsi, deyirsən, sənin sözündən belə çıxır. Sənin sözündən belə. Bir var sənin sözündür, öz sözündür. Bir də var sənin sözündən belə çıxır. Həmin belə çıxır sözü var. Allah və Rəsulunda belə çıxır, əgər səhih yollandırsa, bu haqdır, dedik. Amma digərlərində isə 3 haldır. 3 haldan biridir. Deyəndə ki, sənin sözündən belə çıxır, 3 haldan biri ola bilər. Ya boyun olacaq, deyəcək ki, bəli, mənim sözümün nəticəsi budur. Mənim sözümdən həqiqətən bu çıxır. Ya deyəcək ki, yox, mənim sözümdən bu cürünə çıxmır, sən çıxartırsan. Ya ki, dayanacaq, bu 3 hal gələcək qabaqda. Bugünkü dərsdə 1-ci haldan danışacağıq. Deyir ki, müəllif rahimehullah, əmmə ləzimə min qavli əhədi sıva qavlillahi və rasulihi fələhu thələs hələt. Qaldı ki, deyir, Allah və Rəsulundan kənar kiminsə sözünün gərəyi, nəticəsi bu 3 haldan biridir. Birinci hal, hansı ki bugün danışacağıq ondan, ən yəzkurə lil qayl və yəltəzimə bihi. Yəni, həmin söz sahibinə deyilir ki, sözündən belə çıxır. Və o da deyir, boyun olur. Deyir, bəli, sözündən belə çıxır. Mislə ən yəqulə mən yənfi sifətil fi'liyyə limən yusbituhə. Misal üçün, Allahın feili sifətlər nədirsə, bax, bu qabaqda gələcək qaydası. Hələ ki, biz Allahın adlarının qaydasından danışırıq. Allahın adları ilə bağlı olan qaydalardan danışırıq. Qabaqda gələcək Allahın sifətləri ilə bağlı olan qaydalar. Və sifətül feiliyyə, yəni feili sifətlər mövzusu da gələcək o bəhsdə, o mövzuda. Aydındır. Demək, bir kəs bidətçilərdən Allahın feili sifətini inkar edir. Və həmin o inkarçı isbatçıya,
yəni əhl-i sünnətə deyir ki, yəlzəm min isbati sifatil fi'liyə lillahi azza və cəl ən yekunu min əf'alihi mə huwa hadis. Sənin deyir Allaha deyir feili sifətləri isbat etməyin, feili sifətlər nədir? Misal olaraq feili sifət. Allahın qiyamət günü gəlməsi, Allahın gülməsi, Allahın sevinci, Allahın nazil olması gecənin son üçdə birində, Allahın istiva etməsi, yüksəlməsi. Bunlar nədir? Feillərdir. Yəni hərəkət bildirir. Düzdür? Bunlar Allahın feili sifətləridir. Və bidətçi sifətləri inkar edən deyir ki, bax sən bunu isbat edirsən, feili sifətləri. Bunun deyir gərəyi var. Yəni bunun nəticəsi var deyir. Sənin deyir bunu isbat etməyin nəticəsi odur ki, bu sifətlər yenilənir. Yəni yoxdan var olur. Yəni nə demək istəyir bidətçi bu ilə? Yəni yoxdan var olan Allaha nisbət olunursa, demək Allah yoxdan var olub. Yəni Allaha yoxdan varı nisbət etmək olmaz. Bu şübhə ilə yanaşırlar. İsbatçı deyir, bəli, mənim sözümün nəticəsi odur ki, Allahın feili sifətlərini isbat ediriksə, bu onu göstərir ki, Allahın o feilləri yenilənir. Razılaşır bu hissəsi ilə. Amma onun sözü ilə razılaşmır ki, bu yəni nədir? Allaha bunu isbat eləmək olmaz. Bu hissəsi ilə razılaşmır. Hansı hissəsi ilə razılaşır? O hissəsi ilə ki, sözün nəticəsi bəli, elədir ki, feil yenilənir. İndi gələcək ona. Fəyqul musbit nəm. Deməli, isbat edən deyir ki, bəli, ənəhu əltəzimu bizəlik, mən də bunu deyir, yəni boynuma alıram. Finnallah Teala ləm yəzəl və lə yəzəl fəal limə yurid. Çünki Allah deyir, əzəldən və davamiyyətli şəkildə olaraq istədiyini edəndir. Yəni feilləri istədiyi halda, yəni istəyə bağlıdır feillər. Yəni istəyə bağlı feil nə deməkdir? Bu dəfə edir, gələn dəfə etmir. Yəni bu istəkdir. Qeyri-ixtiyari feillər olsaydı, yəni iradəyə bağlı olmazdı, davamiyyətli olardı, düzdür? Amma davamiyyətli deyil. Bu dəfə edir, başqa vaxt etmir. Nədir? Bu istəkdir. Deməli, Allah fəal limə yuriddir. Allah istədiyini edəndir. Yəni istədiyini edəndir var, edən, feil. Feil bağlıdır Allahın istəyinə. Demək, feil neyinir? Yenilənir. Aydındır. Bu dəfə olur, gələn dəfə olmur. Misal olaraq. Hə? Yəni bu dəfə gülür, gələn dəfə məsələn qəzəblənir. Aydındır, yəni məna. Yenilənmə mənası. Və Allahın deyir sözlərinin, Allahın deyir feillərinin deyir bitməsi də yoxdur. Yəni ardıcıl Allah Taala yəni bu feillərini yeniləyir. Necə ki Allah Taala buyurur: "Qul law kana al-bahru midadan li kalimati rabbi lanafida al-bahru qabla an tanfada kalimatu rabbi wa law ji'na bimislihi madada." Allah Taala Kəhf surəsi 109-cu ayədə buyurur ki: "De ki, law kana al-bahru midadan li kalimati rabbi." Əgər deyir dənizlər hamısı Allahın kəlmələri üçün bir mürəkkəb olsaydı və dənizlər hamısı bitsəydi, mürəkkəb bitsəydi, daha doğrusu mürəkkəb hamısı, yəni dənizlər hamısı bitmiş olardı, Allahın Rəbbivindir kəlmələridir bitməmiş, yəni onlar bitərdi. Yəni o qədər saysız hesabsızdır, o qədər saysız hesabsız yenilənir bu feillər, bu sözlər. Aydındır. وَلَوْ جِئْنَ بِمِسْلِهِ مَدَدَ. İstər deyir, üstünə deyir, o dənizlər qədər deyir, yenə də mürəkkəb gəlsə, yenə də bitərdi deyir onlar. Yəni, nə qədər mürəkkəb gətirsən üstünə dənizlər qədər, yenə də Allahın sözlərinin sayını ötüb keçməyəcək. Aydındır mənası. Yəni, demək, Allahın sözlərinin sayı nə qədərdir? Nə qədər yenilənir? Bu dəlildir nəyə? Allahın feillərinin, sözlərinin yenilənməsinə. Allahın, yəni, feili sifətlərinin yenilənməsinə. Və ona görə də isbat edən deyir ki, bəli, mən bu sözün nəticəsini boynuma alıram ki, Allahın feilləri yenilənəndir. Başqa ayədə Allah Taala buyurur ki, وَلَوْ أَنَّمَا فِي الْأَرْضِ مِنْ شَجَرَةٍ أَقْلَامٌ وَالْبَحْرُ يَمُدُّهُ مِنْ بَعْدِهِ سَبْعَةُ أَبْحُرٍ مَا نَفِدَتْ كَلِمَاتُ اللّٰهِ إِنَّ اللّٰهَ عَزِيزٌ حَكِيمٌ. Allah Taala buyurur ki, Luqman surəsi 27-ci ayədə, yer üzündədir nə qədərdir ağaclar olsa, bunların hamısını qələm etsək. وَالْبَحْرُ يَمُدُّهُ مِنْ بَعْدِهِ سَبْعَةُ أَبْحُرٍ. Və deyir dəniz, nə qədər ki dənizlər yoxdur, onlara deyir 7 dəfədir artıqdır dənizlərdir artırsaq belə, Allahın deyir kəlmələri bu ilə bitən deyil.
Çünki Allah Taala izzət və hikmət sahibidir. Və deyir ki, və hudusu əhəd fi aleyhi təala la yestəzim naqsan fi haqqihi. Və beləliklə deyir, Allahın deyir, müəyyən bir feillərinin deyir, yenilənməsi Allah barəsində, Allah haqqında deyir, naqisliyi gərəkdirmir. Aydındır. Sonra şərhində deyir müəllif, Lazim min qavli qeyrillahi və qavli rasulihi sallallahu aleyhi və səlləhu sələs hələt, necə ki, bayaq dedik, Allah və Rəsulunun sözündən kənar, digərlərinin sözünün deyir, 3 xaldan biri var. Yəni, o birinci xal, hansı ki, bugünkü gün götürdük. Ən yazqurə lil-qayl və yəltəzimə bihi, yəni, misal üçün, sözü deyir və o da boynuna alır. Fəzə məlumun ənəhu izə yəltəzimə bihi sara min qavlihi. Və bu da məlumdur ki, əgər boyun olursa o sözə, onun sözündən sayılır bu nəticədə. Hə? Bu gərək, bu nəticə, sözünün belə çıxması, hələ onun sözü özünün sayılır. Aydındır. Çünki özü boyun oldu da, düzdür. Deyir, sən sözündən belə çıxır, bəli, mənim sözündən belə çıxır. Deməli, nə oldu? Həmin onun, o kəsin sözü sayıldı bu da. Aydındır. Yoxsa ki, boyun olmasaydı, deyə bilməzdin ki, bu da onun sözüdür. Aydındır. Əgər boyun olmursa nəticəyə, demirsən ki, bu da onun sözüdür. O da gələcək qabaqda inşallah. Və deyir ki, Sara həzil ləzim qavlən ləhu, deyir ki, misal da deyir budur ki, sifətləri inkar edən, sifətləri isbat edənə deyir ki, sənin deyir feili sifətləri isbat etməyin nəticəsi sözündən belə çıxır ki, Allahın feilləri deyir yenilənir. Fəqad vəcədə bəd mən yunkiruna əfəalləh əzzə və cəl və yunkiruna ən yənzilə və ən yətiyə və ən yədhəq. Çünki insanlardan bəziləri var, bidət əhli var ki, Allahın bu feillərini inkar edir. Hansı feillərini? Nazil olma bayaq dediyimiz gəlmə, qiyamət günü gəlməsi, nazil olması, gecənin üçdə biri, gülməsi və digər bu kimi feilləri inkar edirlər və bunun da səbəbini nə gətirirlər? Çünki bunlar deyir yenilənir. Yoxdan var olur yəni. Yoxdan var olmağı da deyir Allaha deyir nisbət eləmək olmaz. Yəni, bu bahanə ilə Allahın bu sifətlərini inkar edirlər. Çünki yoxdan var olan, yalnız yoxdan var olana nisbət oluna bilər. Yəni, insana misal üçün, məxluqa. Aydındır. Hansı ki, yoxdan var olub, bunun feilləri də yoxdan var olur. Amma əzəldən olan bir kəsə, yoxdan var olan bir şeyi nisbət etmək olmaz. Bunların bahanəsi budur. Və nəhnu nəslim bi ənə sifətil fi'liyə hədisə. Biz də razılaşırıq ki, o hissəsi ilə ki, Allahın feili sifətləri yenilənəndir. Yəni, var olandır, yoxdan var olandır. Lakin razılaşmırıq o hissəsi ilə ki, yenilənən bir şey mütləqdir ki, yenilənən bir kəsə aid olsun. Yoxdan var olan bir kəsə aid olsun. Yəni, məxluqa aid olsun. Bu hissəsi ilə razı deyilik. Yəni, feil yoxdan var olur. Hə? Bu gərəkmir ki, yoxdan var olan feil ancaq yoxdan var olan məxluqa nisbət olunsun. Əzəli olan xaliqə də nisbət oluna bilər. Aydındır bu. Çətindir. Başa düşülür. Yəni, bunların bahanəsi budur. Deyirlər ki, Lənəl həvadisə qad təqum bil qadim əlləzi leysə bi hədis. Çünki deyir, yəni, yenilənmə deyir, yəni, əzəliyə nisbət olunmur. Çünki əzəliyə nisbət etsək, o məna çıxacaq ki, o əzəli də yenilənən bir şeydir. Və izə kənək hunəkə racülün yunkirul əfəl ixtiyariyə və yunəzir mən yüsbituhə fəinnuhu əynəfi səyəqulu lil-musbit. Və əgər bir Allahın feili sifətlərinə həm də Allahın ixtiyari sifətləri deyilir. Yəni, feili sifətlər hansı ki, feilləndi də, yəni, həm də ixtiyari sifətlərdir. Nəyə görə ixtiyari sifətlərdir? Çünki Allah Taala bunu öz ixtiyarı ilə edir. Məsələn, Allahın bəzi sifətləri var ki, bu ixtiyara bağlı deyil. Məsələn, Allah heydir. Yəni, əzələn, əbədən kamil həyat sahibidir. Hə? Bu Allahın, yəni, qeyri-ixtiyari feilidir. Qeyri-ixtiyari sifətidir. Aydındır. Və yaxud da Allah Taala eşidir, Allah Taala görür, qeyri-ixtiyaridir. Allah Taala bilir, qeyri-ixtiyaridir. Aydındır bu. Yəni, bu çünki əzəli və əbədi sifətdir. Bu yenilənən sifət deyil. Bir də var ki, nazil oldu, bir də var ki, güldü, bir də var ki, qiyamət günü gəldi, bir də var ki, istiva etdi, aydındır. Bu sifətlər ixtiyara bağlıdır.
Yəni haçan istəyir o vaxt edir bunu. Aydındır. Amma deyə bilmərsən ki, nə vaxt istəyir eşidir, nə vaxt istəyir görür, nə vaxt istəyir bilir, nə vaxt istəyir qadir olur, nə vaxt istəyir hey olur. Aydındır. Çünki bu əzəli, əbədi sifətdir, qeyri-ixtiyari sifətdir. Aydın. Deməli, ixtiyari sifətlər hansılardır? Hansılar ki, feilləri ilə bağlıdır. Aydındır bu. Və həmin o sifətləri inkar edən, isbat edənə deyir ki, sənin sözündəndir belə çıxır ki, yəni bu feilləri, bu ixtiyari feilləridir. Allaha nisbət etsək, bu yenilənmə olacaq. Yenilənmə dedir Allahın adlarında, sifətlərində deyir nədir? Yəni mümkünsüzdür. Çünki yəni Allah Taala deyir əzəlidir. Qarşı tərəf deyir ki, isbat edən, yəni ixtiyari feilləri isbat edən deyir ki, bəli, mənim sözümün nəticəsi odur ki, feili sifətləri Allaha nisbət etmək, bu yəni o deməkdir ki, Allahın müəyyən bu sifətləri, yəni bu feillə bağlı sifətləri yenilənir. Deyir ki, və əf'alullahim və Allahın feillərindən elləri var ki, yəni bəli, yenilənir. Fəhəzə ləzim iltəzəm bihi qal. Bu demək, yəni bizim birinci halımız idi ki, deyənə əgər deyirsən ki, sözünün nəticəsi belədir, o da razılaşır ki, bəli, sözümün nəticəsi budur. Fəhəzə ləzim iltəzəm bihi qal fəyəkun min qavlihi bilə şək li əmreyn. Və əgər o razılaşırsa o nəticə ilə, boyun olursa o nəticəyə, demək, o nəticə həmin o deyənin sözü sayılır, sözündən sayılır. Aydındır. Bunun da iki səbəbi var. Birinci ona görə ki, onun sözü buna dəlalət edir. İkinci də ona görə ki, özü boyun olub buna. Aydındır bu. Və fi həzil qayda iddatu fəvaid. Və bu qaydada deyir, bir neçədir fayda var. Və qad səbəqə ənə ləzimə min qavli əhd sıva qavlillahi və rasulü sələst hələt. Və necə ki, yuxarıda deyir, keçdi ki, Allah və Rəsul sözündəndir savayı digərlərinin sözünün 3 xaldan biridir, yəni vəziyyəti. Və biz də bugün danışdıq birinci xaldan ki, yəni o boyun olmasını və deyir, misal çəkdik, yəni inkarçıların misalını çəkdik, yəni Allahın feili sifətlərini kimlər inkar edir, kim deyər? Mu'təzililər, əşarilər, yəni günümüzdə olan mu'təzililər var, günümüzdə olan əşarilər var. Bunlar hər iki tayfa Allahın feili sifətlərini inkar edənlərdir. Fə innəhum yunkiruna qiyamil əf'alil ixtiyariyyə billahi azza və cəl. Çünki onlar deyir, Allahın ixtiyari feillərini deyir, Allaha nisbət etməyi inkar edirlər. İsbat edənlər kimlərdir? Sələfdir, əhl-i-sünnə vəl-cəmaədir. Hansılar ki, deyirlər ki, Allahın feili sifətləri, yəni bəli, Allahın feili sifətləri yenilənəndir. Yəni, misal üçün, bax, misallar çəkirlər burada. Dəlil. Nədir? Buna dəlil nədir? Deyir ki, bəxt dedik. Əgər dənizlər mürəkkəb olsaydı, yer üzündə ağaclar da, qələmlər olsaydı və üstünə yəni, artıqlaması ilə 7 qat artıq dənizlər də gəlsəydi mürəkkəb olaraq, yenə də Allahın kəlmələri bitməzdi, çünki saysız hesabsız qədərdir. Bu deyir, özü deyir, dəlildir ki, Allahın deyir, sözləri və feilləri yenilənir. Başqa bir misal deyir ki, fikir ver, Allah Taala deyir ki, misal olaraq Peyğəmbər s.ə.v-in hədisi. Həz huvəl-ləzi vasafallahu təala bikəmən. Yəni, demək, bu nə deməkdir? Bu Allahı, yəni, kamil sifətlərlə vəsf etməkdir. Şək yoxdur ki, deyir, bax, fikir ver, deyir ki, Allahın feillərinin yenilənməsi, Allah barəsində deyir, naqisliyi bildirmir, əksinə deyir, həqiqətdə deyir, bu kamillikdir. Nəyə görə kamillikdir? Li'ənnə kəvnəhu yəf'alu mə yurid mətə yəşə. Çünki burada deyir, nə bildirir? Allah Taala istədiyi vaxtı bunu edir. Bu kamillikdir, yoxsa yox? Yəni, Allahın istəyinə bağlamaq hansısa feili kamillikdir, yoxsa yox? Qeyri-ixtiyari olması hansısa feilin bu kamillikdir ki, bu naqislikdir. Əksinə, yəni naqislik özləri verirlər. Və deyir ki, Peyğəmbər s.ə.v-in hədisində keçir ki, Allah Rəsulü s.ə.v yağışı görəndə yaxasını açardı ki, ora su dəysin, yağışın suyu dəysin. Hə? Və nə deyərdi? İnnehu hədisu əhd bi rabbihi. Çünki deyir, bu deyir, Rəbbindən hələ yenidir gəlib. Yəni, Rəbbi hələ təzə yaradıb bunu. Aydındır. İzə xaləqallahu lihəzəl mətər mutəcəddid. Demək, yəni Allahın deyir, bu deyir, yağışıdır, yaratması nə oldu? Yeniləndi.
Keçən dəfə başqa yaxşı idi, indi başqa yaxşıdır. Yəni hər dəfə Allah Taala yəni yaradır da, düzdür? Hər dəfə bu feil təkrarlanır. Aydındır bu. Bu təkrarlanması dəlalət edir nəyə? Yəni o qabaqdakı yoxdan var oldu, keçdi, növbəti gəldi, yoxdan var oldu, keçdi. Aydındır bu. Deməsi ki, hədisu əhd bi rabbihi, bu dir Rəbbindən hələ yenidir yaranıb. Yəni Peyğəmbər səsəm yaxasını açırdı ki, oraya yağış düşsün. Çünki hələ təzə yaranıb. Aydındır. وَلِذَلِكَ نَحْنُ نَقُولُ تَجَدُّدُ الْأَحَدِ الْأَفْعَالِ كَمَالٌ وَلَيْسَ نَقْصٌ. Və ona görə də deyirik ki, biz Allahın deyir feillərinindir yenilənməsi, bu deyir kamillikdir, naqislik deyil. İnkarçılarsa nə deyirlər? Deyirlər ki, Allahın deyir feilləridir, yenilənməsidir, mümkün deyil. Li'annal hadisə la yaqumu illa bi hadis. Bəhanə də odur ki, yenilənən yalnız yenilənənə aid olmalıdır. Yəni və nəhnu nəqul həzə leysə bi sahih əbədən. Və biz isə deyirik ki, bu deyir heç vaxt doğru ola bilməz. Fəhudusul fe'l lazim minhu hudusul fa'il. Bu deyir düzgün yanaşma deyil. Yəni feilin deyir yenilənməsidir, failin yenilənməsini gərəkdirmir. Fəl-vücud yəsbiqul fi'lə. Və nəhnu l-yawm, misal üçün deyir biz bu gün ətəynə ilə həzəl məkan, bu gün deyir bu yerə toplaşmışıq və bu etdiyimiz hərəkətləri etmişik bu gün, bu saatda, hə? Məyərdir bu onu bildirirmi ki, bax bu etdiyimiz hərəkətlər, yenilənən bir hərəkətlər onu bildirirmi ki, biz də özümüz yeniləndik? Onu bildirir ki, bu deyir, yəni bu qaydadır, batil qaydadır. Bunu bir-birinə bağlamaq deyir, batil qaydadır. İnnallah əzzə və cəl ləm yəzəl və lə yəzəl mevcudan və lakin əf'alihi tətəcəddədu bihəsb mə təqtədihi hikmətuhu. Və ona görə deyirik ki, Allah Taala əzələn və əbədən daima mövcuddur, lakin onun feilləri nədir? Yenilənir Allah Taalanın, yəni hikmətindən asılı olaraq. Və leysə fi həzə naqsun bəl huve kəməl. Burada heç bir naqislik də yoxdur. Bu əksinə nədir? Kamillikdir. Və bu birinci hal idi. İnşallah ikinci, üçüncü halda gələn dəfə götürərik. Subhanakallahumma və bihamdikə əşhədu an la ilaha illə əntə əstəğfiruka və etûbu